Əziz Azərfredo maliyyəsi, sizinlə növbəti dəfə görüşürəm. Bu dəfə doğma yurdum Gədəbəydən sizlərə ürək sözlərimi söyləyirəm. Sizlərə bəllidir ki, deputat seçkilərində müəyyən səhvlərim ucbatından axıra qədər döyüşü davam etdirə bilmədim. Necə deyərlər, döyüşdən yarımçıq çıxdım. Allahdan arzulayıram ki, bütün demokratik sevər qüvvələrin bu seçkilərdə iştirakı qalibiyyətlə nəticələnsin. Həm demokratik qüvvələrdən gənclikdən olan 30-50 yaş arası yaş deputatlığa namizədlər, həm də yaşlı nəsildən ömrü boyu əqidəsinə sadiq qalan məsləkdaşlarıma uğurlar arzulayıram. Mənim əlbəttə arzum Azərbaycanımızı tam hür, demokratik və dünyaya nümunə olan gözəl bir dövlət kimi görməkdir. Çox təəssüflər olsun ki, çəkdiyim sıxıntılar nəticəsində səhhətimdə müəyyən narahatlıqlar var. Amma ən əsas ümid verici odur ki, doğma yurdum, ata yurduma gəlib Gədəbəyin Nəriman kəndinə çıxmışam. Talinin işidir. Mən həm Gədəbəy bölgəsinin Nəriman kəndində dünyaya gəlmişəm, həm də Bakı şəhərində Nərimanov rayonunda yaşayıram. Əlbəttə, bunu demək çox ağır olsa da, Nərimanov özü I. Sultan Məhəmmədin nəslinə mənsub olsa da, həyatda çox dolaşıq bir yol götürdü. Yabancı ideologiya olan sosializm ideologiyasına aldanaraq öz həyatını da qurban verdi. Azərbaycan torpağının da çox gözəl yerlərini kim gəldi ona imza ataraq sosializmdə rəhbər işçi olsun deyə demək olar ki, bu ağır töhməti öz boynuna götürdü. Bu adla da yəqin ki, dünyada iz qoyduğu hamımıza bəllidir. Mənim hər get deputat seçilsəydim, Nərimanovu demək xalqın ən nə qüdrətli yazısı kimi tərifləyərdim, nə də böyük siyasi xadim kimi tərifləyərdim. Ona öz lazımını tarixdə və həqiqətən demokratik dünyanın düşündüyü həqiqi qiyməti verərdim. Xülasə, indi ata yurdum deyəm, bugün mənim əziz Azərfredo maliyyəsi 67 yaşımın tamam olduğu gündür. Böyük fizolimi demişkən, mən həqir və fəqir fəzair Azərbaycanın, demək olar ki, Gədəbəy bölgəsinin Nəriman kəndində 1-ci qrup hərbi quruluq 50 ailəsində 1957-ci ildə avqust ayının 1-də dünyaya göz açmışam. Mənim doğma yurdum, ata ocağım mənə çox şirindir. Mən ata yurdum haqqında yazmışam ki, ata məni indirənməz, hökümdar da ayağına, ömrüm vaxtı söndürənməz, mindət gəl daha yaxına, oğlun gələr hala demə, at müşkili batma qəmə, bircə nə olar yazma demə, rəyinin varağına, şair olulam sözüm qalsa, həkim olulam cansa qalsa, fəzalin şəhdəq olsa, yenə sığar ocağına, sənin ata qucağına. İndi həmin yer deyəm, həmin yer. Ata əbədi məni həm qucağına alır, həm də ata ocağına sığınıram. Allahdan özümə şəfa diləyirəm. Atam könlünü qıvar, orcu qabar. Demək, sadə bir zəhmət adamı idi. Həm aqronom idi, həm dərci idi, həm gözəl bağman idi. Öz halal qazancınla atam bizi dolandırıb. İndi atam haqqında ona görə çox danışıram ki, bir il atamın anadan olmasının 95 yaşı tamam olur. Eyni zamanda əziz və istəkli anamın da anadan olmasının 95 yaşı tamam olur. Mən bu yubiley, atamın, anamın yubiley illəri ilə bağlı sizə demişəm. Atama yazdığım, atamın zəhmət dünyasından gələn bir şeiri də diqqətinizə çatdırım müəyyən hissəsini. Atamın könlündə bəslənən dünya sehirli, ofsunlu, möcüzəlidir. Qabarlı ovcunda gizlənən dünya gözəl dünyamızın ən gözəlidir. Atamın gözündə gülür dan yeri,
Güneşi yuxudan uyadır atam, bəxtəfər anamın bəxtəfər əri gözümdə təmkində qayadır atam. Atacan borcunu verdin şərəflə, şaş mən də qaytarım oğul borcumu. Deyirsən atanı cəlaz təriflə, məgər düşündüyün şairlik bu mu? Yaxşı bax, güləri oşan cabana, yerişi duruşu gör nə gözəldir. Səninsə qafiyən girdim dona, xəyalın cür və cür heca düzəldir. Oğlun sən halına yanır rəyin, canım ciyərim sən göz bəbəyim sən, uşağa deyilsən təmbih eləyin, köçülü itirsən, təmiz yeyinsən, yəqin məzəmmətim dəydi xətrinə, şeyrində məni də danlayacaqsan, bir qəpik vermərəm 100,000 sətrinə, məni ata olsan anlayacaqsan. Əlbəttə atamın mənə bu öyüd nəsiyyətindən ilhamlanaraq, eyni zamanda töhmətindən nəticə çıxararaq, mən insan şeirimi yazdım. Deyirəm, dəyişdi ömrümün axar-baxarı, ağlımı başıma yığası oldum, düz yolum tişləndi yoxuşa sarı, aşırımlı dağlara çıxası oldum. Ay anam balası, atam balası, gözəl dünyamızın mərd adamları, ömrə yazılası yadda qalası, aşırımlar aşmağa tələs qumbarı, aşırımlar düzəngah dəbində deyil, burada buz bağlar sənəl oylanmasan, anladım dərənin dibində deyil, dağların başında yaşayır insan. Bəli, əzizlərim, 67 illik ömrüm mənim mübarizə ömrü oldu. Mən ömrümü mübarizələrlə keçirdim. Deyirəm, mübarizə coşqun dəniz, dəli dolu dağ çaydı. Dəli dolu ürəklərin pıçıltısı haraydı. Mübarizə, deyirəm, həyat ilə üz-üzə dur, diz-düzə dur. Qur, yarat, mübarizlər məskənidir bu həyat. Ümumiyyətcə, mən həyatda nəyə nail ola bilmişəmsə, həmçinin həmin o insan şeirində dediyim ağılla, kəmalla, dözümlə, dağların başında türyanlara, buranlara sinə gərərək qazanmışam, mənim əzizlərim. Sizə də həmişə mübariz ömr arzulayıram. Sizə arzulayıram ki, elə gözəl demokratik parlament qurasız ki, orada gözəl qanunlar yazılsın, orada dünyaya gələn qocalarımda da, körpələrimdə də gözəl qiymətlər dəyərləndirilsin. Dünyadan köşə-köşdə olan qocalarımız da lazımınca demək olar ki, dəyərləndirilsin, qiymətləndirilsin. Nə körpələrimiz demək mühtac qalsın, nə qocalarımız nalaç qalsın. Qoy, dirilərimizin hörməti ölənlərimizin urvatı olsun, mənim əzizlərim. Biz elə məkanda yaşayırız, elə dövrdə yaşayırız. Mən həmin bu parlament seçkilərində əlbəttə ondan qabaq da müəyyən ağrılar içində idim. Amma bütün gücümü toplayaraq mən bu parlament seçkisinə can attım, iştirak elədim. Və demək olar ki, öz həyat enerjimi səxavətlə paylədim və tab gətirə bilmədim. Əlbəttə, müəyyən gözü çaşqınlıq nəticəsində sadəcə olaraq şəxsiyyət vəsiqəsindəki şəxsiyyət vəsiqəsinin verilmə tarixini unutdum. Əlbəttə, möhtəbər adamlar, nə tərdim, insanlığı üzə tutan adamlar, insanı dəyərləndirən adamlar, əgər mənə rast gəlsəydi, mənim o mexaniki səhvimi mərhəmətlə bağışlayardı. Biz, mənim el oğlum və adına Qoşqar dramı yazdığım Qoşqar Əhmədlinin mənim əziz qədəbəylərimə bir sözüm var. Onlar hər hansı bir naqiz hərəkəti tutanda Qoşqar müəllim onları hansı dağların qoynundan çıxdığından dinləyərək deyirdi, ədə, elini obanı düşün, gör bir hansı dağların qoynundan gəlmişsən. Mən hərdən qədəbəyin dörd tərəfini və miskinli tərəfdən Toğuz ərazisinə keçərək, əlbəttə Toğuzla Gədəbəy bir yerdə gölün qarşısına gedəndə oradan küçük ormanını, meşəni, gözdələn dağları, yüksəklikləri görərkən deyirəm ki, ilahi, nə gözəl qüdrətdə yaratmışsan sən bizim bu ana təbiəti. İndi gəlmişəm, deyirəm, mənə məlhəm oldu ana təbiət. Gəldim orada, gəlim cana təbiət. Yenə təbiəti mən özümə loğman bilirəm.
Ona sığınıram, mənim əzizlərim, təbiət indi mənim, deyirəm, üzümü dağlara tutub gedirəm, dağlardakı söz boxçamı götürəm, meşəni, çəməni, çiçəyi, gülü, o tanış yurdum, o tanış ağsaqqal ağrı çək nəsiyyətini, göylərin küsünkar şeiriyyətini, doğma Bakımıza çovqat gətirəm, yadigar qalarsa xəyal xatirəm, üzümü dağlara tutub gedirəm və deyirəm ki, geçsəm dağlar, sağlar məni, gəlsəm dağlar, saxlar məni, bu dünyada bir qəribəm, ölsəm dağlar ağlar məni, və yaxud könlüm sözü dağlardanım, möhkəm durum şaşmayım mən, yaxşılara insan borcum, haq verir ki, yaşayım mən. Dolandım dağlar, dərdim azalsın, dərdimin üstünə dərd dərdi dağlar, dərdimi dağlara sərdim azalsın, dərdlərim kök atıb güzəldi dağlar, dağlar həm hükümətli loğmandır, həm olduqsa sonsuz xəzinədir, əzəmətdir, zənginlikdir. İndi mən gəlib dağlarımıza çıxınmışam. O dağlara ki, o dağlar mənim poeziyamdadır. Mənim əzizlərim, sizin hamınıza möhkəm can sağlığı arzulayıram. Ana vətənimizdə, doğma yurdumuzda yaşanmalı Azərbaycanın vətəndaşları olmağını arzulayıram. Daim kürək kürəyə, ürək ürəyə durun. Allahdan arzulayıram ki, bu parlament seçkimi çox yaxşı uğurla keçsin. Orada köhnə törtüküntülərdən nə tərdiyim, hər şey sərbətdə qaz vurub qazan dolduran oğullardan, qızlardan o parlament azad olsun. Orada ancaq məsləh, əqidə, fikir, amal sahibləri yer tutsunlar. Onlar gözəl qanunlar yaratsınlar. Onlar xalqımızın sevimlisi olsunlar. Mənim əzizlərim, mən əlbəttə insan özü boyda, o da olsa özü boyda yer yandırar. Mən imza toplayanda seçicilərin keçmiş deputatlardaşı nifrətinin hüdudsuz olduğunu şahid oldum. Onlar mənə də deyirdilər ki, ay insan, sən zorla ayaq üstə durursan, axı sən neyə bilərsən? Biz gördük də 30-35 il deputatları gördük. İndi axı sənə yaraşmır ki, bizə sən aldadasın. Mən onları inandıra bilmədim, əzizlərim. Onların da haqqı var, axı. Doğrudan da, hani bizim o təpərri, o köhərri vətən övladlarımız? Seçilin, sizlərə qurban, gözəl parlament yaradın, parlament yaradın. Dövlətimizin qanunlar əsasında gözəl əsaslarını qurun. Mən sizə bunu deyirəm, mənim əzizlərim. Və heç onda qoy mənim deputat seçilmək haqqında düşüncəm də olmasın. Öz sağlamlığımın qayıtına qalın. Və yaxud gözəl qanunları hər hansı üsullarla parlamentə ötürüm. Mən də əlbəttə dəfələrlə sizə əvvəlki çıxışlarımda da demişəm ki, 17-ci ildə Yadçılar Birliyində, Yadçılar Birliyinin sədri anarım müşaviri mənə əl qaldırmış. Mən insult xəstəliyinə düşər olmuşam. Ondan sonra xəstəxanada yatmışam. Məni xəstəxanadan çıxartdırıb və ondan sonra dəfələrlə anar müəllimə üz tutmuşam. O məni hələ indi də qəbul eləməyib. Artıq mən özüm onun daha qəbulunu getmək fikrində deyiləm. Və nəhayət olanların hamısını bilirsiniz. Mən son vaxtda da həmin dövrdə demək olar ki, səhhətimdə olan bu ağır vəziyyətlə əlaqədar Daxili İşlər Nazirinə, sonra Səbail rayon prokuroruna, Səbail rayon polis rəisinə və eyni zamanda əlillik dərəcəsi ilə bağlı, məndə olan sənədlərin yoxlanılması ilə bağlı məhkəmə tibb ekspertizasına, həm Səbail rayon, həm mərkəzi Səbail rayon ekspertizasına geçsəm də hamısı işləri bir-birinə ötürmüş, heç biri məni dinləməmiş. Mən axırda da indi son bu 3-4 ayda
Azərbaycan Respublikasının Prezidentinin köməkçi Hikmət Hacıyevə ərizələrlə müraciət eləmişəm. Onları da sizə dediyim bu hadisələri nəql eləmişəm, danışmışam. Ərizə şəklində bildirmişəm, açıq səmimi məktub şəklində bildirmişəm. Amma son nəticədə Hikmət Hacıyevin bandı mənə səs gəlmişdir ki, sənin Nərmanov zəng eləmişlər ki, qəbul eləyəcəklər. Həmin adam zəng eləyəndə təkrar soruşmuşam, məni Hikmət Hacıyevin özü mü qəbul eləyəcək? Deyib, sənin işin xarici məsələlərlə mi əlaqədərdir? Mən demişəm, yox, mənim işim Respublika Prezidentinin köməkçisiylə əlaqədərdir. Mən ona demək istəyirəm sözümü. Və təəssüf ki, oradan mənə müsbət cavab gəlməmişdir. Nə də Hikmət Hacıyev mənə cavab verilmişdir. Mən də insanam, mən də istərəm ki, hər hansı vəzifə və mənsəb sahiblərinə inanam. Mən onların şəyəxli yırtıcılarını sözlə təsəvvür eləmədiyim və köməyimə çatan müqəddəs kitabımız Qurandakı onlar yırtıcı eşşəklərdir, kəlamıdırsa, bu biri tərəfdə də nə təhər insan zənnediklərində fəqir və həqir Məmməd Həsən əmi obrazında görürəm. Əzizlərim, mübarək Peyğəmbərimizin gözəl bir sözü var. Deyir, zalimi zalim eləyən məzlum məzlumdur. Əlbəttə, çox hikməkli, çox dərin dəyərli sözdür. Yəni, buradan belə məna çıxır ki, əgər məzlum məzlum olmasaydı, o dönüb zalim olardı. Ona sadəcə olaraq, ona görə məzlum qalır ki, o onun bəxti zalim olmaqda gətirmir. Amma insan kəşk ki, nə məzlum ola, nə zalim ola. İnsan kəşk ki, kamil insan ola. Bu kamil insan da mənim əzizlərim demokratiyadadır. Demokratiya cəmiyyəti sararsa, əgər həqiqətən bəşər cəmiyyəti doğru dürüst, heç bir təmənnalardan, heç bir kənar ideyalardan aslı olmayaraq həqiqi demokratiyaya qədəm qoyarsa, məsələn, Amerika Birləşmiş Ştatlarının özündə də necə deyərlər, xaricdən gətirib Amerika Birləşmiş Ştatlarına doldurub oranın əhalisini xoşbəxt etmək ideyası yox. Dünyada həmişə ədaləti qorumaq şərti olarsa, indi dünyəvi demokratiya bərqərar olarsa, dünyəvi demokratik dövlətlər birliyində hər hansı demək, hər hansı qərb demokratik ölkəsində yaşayan Avropalıların onların öz dədə-baba yurtlarına qaytarılması prosesi baş verərsə və bu dünyəvi demokratiyada bir xalqın digər xalqlar tərəfindən istismarına yol verilməzsə, hər tərəfdə elmi texniki tərəqqi və elmi uzaq görənlik həm insanlar dinə, həm elmə, urfana sahib olarlarsa, onda əlbəttə dünyamız gözəl olar. Bu bizim bütün Azərbaycanımızda da, o taylı bir taylı Azərbaycanımızda da başlayar. İndi görürsünüz, hər hansı ölkələrdə demokratik çalxalanmalar necə geniş vüsət alır. Bu dünyəvi proses hər yerə yayılacaq. Mən görsəm də, görməsəm də mənim əzizlərim, bunu sizlər görəcəksiniz. Sizin övladlarınız görəcəkdir. Mən Allahdan arzulayıram ki, bu demokratiya döyüşündə də, demək olar ki, demokratiya döyüşündə də Azərbaycan xalqı qalib çıxsın. Oğlum, doğru yazdığım bir şeyində deyirəm, hələ körpə uşaq idi, qıcağında yatmışam. Onda ruslar Bakını güllə boran eləyirdilər. Demək, oğlum, doğru 89-cu ilin İyun ayının birində anadan olub. Onda 8 aylıq körpüydü. Yanvar ayında mən də qıcağımda başımızın üstündən atılan silah güllə boranı müşahidə edirdim. Qanlı ki, yanvar gecəsiydi. Həmin gecə yazdım ki, incə qərbli, şirin dilli, Türk soylusan Toğrul balam, üzü nurlu rəisə aloylusan Toğrul balam, gülümsərsən şirin-şirin, düşünərsən dərin-dərin, qorquda ol sən bu yerin, boy-boyla sən Toğrul balam,
çox nişkilli sözlər səni, təşnə-təşnə gözlər səni, mərd igidlər səslər səni, haraylasan toğrul balam, araz üstdən keç açarı, istəyinə sən çatbarı, Ərdəbildən seçsən yarı, o talisan toğrul balam, köləlikdir ömrə xəzan, azadlığı umma qazan, deyənməsin qoy yad insan bu xoydusan toğrul balam. Bəli, mənim əzizlərim, sizlərə deyiləcək sözlərim çoxdur. Amma sonsuz ümmandan bir damcı da götürülsə kifayətdir. Yenə də məni dünyaya bəxş eləyən Allahın böyük lütfü mərhəməti ilə atama yazdığım şeirdə müəyyən bir yeri deyim. Deyirəm, atam gəldi uzaq yolu, sur soğuqatdı, əli dolu, könlü dolu, kəndimizdə körpələnmiş, Bakımıza səpələnmiş, dörd baladan olsun halı. Atam gəldi gətirdi əynində, dördül əvvəlki paltarı. Atam gəldi gətirdi ürəyində, ata həsrəti, ata intizarı. Atam gəldi bu gəlişdən duydum nələr, duydum nələr, bunu yazsam çatan dil, qələm dəftər. Yazmasam da ürəyimi ağrı dələr, bu gəlişdən mən oxudum, ağıl sərbət, zəhmət sərbət. Bu gəlişdən mən oxudum, harunlara sonsuz nifrət. Çox şükür ki, atam mənim xəsis deyil, xəbis deyil, müstəxorlar mədlisinə doğma deyil, əziz deyil. Atam gəldi, bizə gecə qala bildi, bunu bizim gün Bakıda bir dərd axma, bir yatacaq, bir də dörtcə bala bildi. Bəli, əzizlərim, biz zəhmət dünyasında dünyaya gəlmişik, zəhmətlə yaşamışıq və zəhmətdən fəxr eləmişik. Mənim atamın ovcunun içi qabarıydı. Mənim də qələm tutan əllərim qabardı və mən əziz anamı da xatırlayıram. Anam dünyadan köçəndən sonra da mənə analıq eləyir. Dağlar qoynuna baxıram, başı göylər dələn dağlara baxıram ki, deyirəm, könlü dağ döşünün mehi olsa da, qəlbi dan yerinin şehi olsa da, Dünyada əbədi sözü qalsa da, şairi heç dayan olmur dünyada. Şairi heç dayan olmur dünyada. Varlığı xoşumuz təsəllidirsə, bir anı zamanın yüzülidirsə, müzami nəsim fizulidirsə, şairi heç dayan olmur dünyada. Şairi heç dayan olmur dünyada. Və deyirəm ki, şairin topu yox, topxanası yox, Almaz qızıl dolu bir binası yox, çoxdan behiştədən nur anası yox, şairə heç sayan olmur dünyada, şairə heç sayan olmur dünyada. Allahdan arzu edirəm ki, ixtiyar sahibləri də mərhəmətə lütfə gəlsinlər, əlillərə, zəlillərə, xəstələrə öz mərhəmətlərini göstərsinlər. Görkəmli akademik Rafiq Əliyev həm də görkəmli ictimai xadimdir. Onun yəqin ki, YouTube səhifələrində çoxlu çıxışlarını qədir bilən xalqımız təkinəliklə gözləyir və diqqətlə izləyir. Onun gözəl bir sözü var. Dövlətdə adamlar içərisində bircə dənə də mərhəmətlisini görmədim. Ay mənim əziz xalqım, ay mənim sevgili millətim, indi bu dünyanı sənin doğrudan mı imkansız, bütün hamın imkansızsan? Minlərlə sənin nümayəndələrin var ki, onların bardatları Zeynalabdin Tağıyevdən də Zeynalabdin Tağıyevdən də Murtuza Nağıyevdən də kimlərdən də qat-qat artıq bara dövlətə, əmlaka təmtaraqlı saraylara malikdir. Amma onlar niyə millət üçün yanmırlar? Onlar niyə səxavətli mərhəmətli işlər üçün səxavət əllərini açmırlar. Yəni, bizim millətimiz başa düşmürmü? Mən əzizlərim, bir şey demək istəyirəm. Mən demək olar ki, yarım aya yaxın bu deputat seçkilərlə bağlı mübarizə apardım öz gücüm daxilində. Əlbəttə, mənim bu gücüm sonraki buklet platforma və çıxışlara çatacaqdır mı, onu deyə bilmərəm. Amma mən ümumiyyətcə imkan sahiblərinin
rəyinin göy daşdan da sərt olduğunu gördüm və kəşkə mən deyən olmasın və Azərbaycanı hər hansı bir təbii fəlakətlə üz-üzə üzləşən gəldi xəyalıma, təsəvvürümə. Qorxun insanlar, ey imkan sahibləri, ey ixtiyar sahibləri, ey haram var dövlət sahibləri, onları xalqdan gizlətməyin, onları xalqa qaytarın. Allahın qəzəbi gec olar, güc olar, ona söz tapa bilməzsiniz. Mən bir daha xalqıma bu demokratik parlament seçkilərində uğurlar arzulayıram. Arzu edirəm ki, bizim bu parlament seçkilərimiz Böyük Məhəmməd Əminin başçılığı ilə Azərbaycan Demokratik Cümhuriyyətinin 1918-ci ildə dekabr ayının 6-sında keçirilən parlament seçkisinin davamı kimi tarixə düşsün. Xalqımız bu demokratik parlament seçkisində qalib gəlsin. Sizin hamınızı bağrıma basıram. Sizə can sağlığı, Allahın ən şirin neməti olan can sağlığı, xoşbəxtlik, sosial ədalət, heç kimdən çəkinmədən, yalnız bir Allahın qulu olmaqla vətəninə, millətinə, dövlətinə övlad olmağı arzulayıram. Çox sağ olsun, əziz Qurban bəy ki, mənə səhhətimin bu vaxtında da çıxış eləmək üçün şərait yaratdı. Çox sağ olsun, demokratik bütün televiziya kanallarımız və demokratik düşüncəli ziyalılarımız. Mən əlbəttə bir şeirimdə deyirəm ki, o həyalı həyasızlar, o vəfalı vəfasızlar, o ziyalı ziyasızlar istəmədilər ki, mən də bir ağ gün görəm. İstədilər, dizin dizin sürünəm, için için hönkürəm. Belə eləmək nəyə lazımdır mənim əzizlərim? Axı, niyə mən belə şeir yazmalıyam? Bu dünyanın hər üzünü, əyrisini, düz-düzünü, acını, çoxunu, acını, toxunu, kul arsa, əl qərəş, kimi istəsəniz, nəyi desəniz, görmüşəm, 40-dəkdən yuxarı, ürəyim ucaqdır, sinəm buxarı. Bəzən məni ətrafımda həmişə anlamayanlar olub, amma həmişə məni atam, anam anlayıb. Mən atama, anama deyirəm ki, uğruyu da qınamıram, doğruyu da qınamıram. Sinəmdəki bu dəhşətdə ağrıyı da qınamıram. Heç kim inanmasa da, inanar da atam, anam. Mən qəribə insanam, mən qəribə insanam. Əlbəttə atam, anam məni başa düşürdü. Çünki onların könlü ümman, onların ürəkləri çox geniş idi. Əzizlərim, bir daha sizə can sağlığı, xoşbəxtliyi arzulayıram. Sizinlə növbəti görüşlərdə görüşənə tək. Çox sağ olun.